kəsmiklər saxta çıxdı. Tam saxta məhsuldur və burada heyvan mənşəli süddən söhbət gedə bilməz. Palma yağı və nişasta təhlükəsi. Palma yağından yeninə bolma istifadə ediblər. Çörək istehsalının gerçək üzü. Laboratoriyada analiz edirik ki, tərkib eynidir mi? Qatqılar var mı, yox mu? Kişilərin sağlamlığı təhlükədə. Fitness müəllimi proqram yazır, sonra ayılıb ki, xayalar 5 yaşında uşağın xayalarına uyğundur. 3 aprel elə çarədə. Baş sponsor Çörəkçi. Xüsusi sponsorlar Nərgiz Klinikası, Penguin Boyaları, sponsorlar APP-ya, Çeşmə, Binə Çörəkləri.